Və biz bilirik ki, möminlər daima Allahdan razıdır. Yəni, müminin bütün halı, bütün keçirdiyi hal Rəbbindən razı olaraq keçirdir həyatını. Və bu dəqiqdir. Lakin, əziz müsəlmanlar, 3 məqam var ki, müminin Allahdan razılığı o məqamda daha əzəmətli və daha böyük olmalıdır. Necə alimlər deyir, 3 məqam, yəni 3 yer var ki, müminin Allahdan razılığı, mümin hər bir halda razıdır Allahdan, biz bunu dəqiq olaraq bilirik. Lakin bu 3 yerdə müminin Allahdan, yəni sənin Allahdan razı qalmağın daha əzəmətli və daha böyük olmalıdır. Birincisi, Allahdan sənə neymət gələndə, Allahdan sənə neymət gələndə artıq sənin Allah barəsində, Rəbb barəsində razılığın daha əzəmətli olmalıdır. Çünki Allah təbaraka və teala sənə neymət verir və sən ondan razı qalmalısan. Və ikincisi, Allah təbaraka və teala səni itaətə müvəffəq edəndə, vallahi qardaşlar, kim ki salih əmələ, itaətə müvəffəq olunursa, Rəbbindən razılığı daha kamil, daha əzəmətli olmalıdır. Bu ikinci məqamdır və bu birincidən daha əfsəldir. Və bu birincidən daha üstündür. Çünki insan və sən bilirsən ki, Allah təbaraka və teala kimə salih əməl etməyə müvəffəq edirsə, Allah təbaraka və teala ona xeyr istəyir. Yəni Allah subhanahu və teala xeyr istədiyi insana salih əməl etməyə müvəffəq edir. Və sən müvəffəq olunmusansa, Allahdan olan razılığın, Allaha olan razılığın daha əzəmətli, daha kamil olmalıdır. Üçüncüsü isə, və bu, subhanallah, bu ikisindən də üstündür. Bu ikisindən də əfsəldir, ikisindən də üstündür. Üçüncüsü hansıdır? Sən günah etməyə qəti qərar verəndə, yəni bir insan günah etməyə qəti qərar verirsə və Allah təbaraka və teala səninlə o günah arasına girirsə, bu üçüncü məqamdır. Yəni, sən günah etməyə qəti qərar vermirsən, filan vaxtı, filan günah edəcəksən, lakin Allah buna mane olur. Və Allah təbaraka və teala buna imkan vermir. Girir səninlə günahın arasına. O mənada ki, sən o günahı edə bilmirsən. Vallahi, qardaşlar, kim ki, yəni bu məqamda, bu halda, bu vəziyyətdə insanın Allaha olan razılığı, Allahdan daha çox razı olması bu məqam ən üstün məqamıdır. Necə ola bilər ki, subhanallah, insan bir günaha qəti qərar verir ki, onu eləyəcəm və sonra günahın bir addımlığında qalanda Allah ona mane olur. Vallahi, kimdə bu olursa, əziz müsəlmanlar, bilsin ki, Allah yanında kəraməti var. Bilsin ki, onun Allah yanında kəraməti var. Yəni, bu, bunun əlamətidir. Bu, bunun əlamətidir. Kim qəti qərar verirsə günah etməyə və sonra Allah təbaraka və teala ondan o məqam, onu etməyə, o günah etməyə imkan vermirsə, günahla sənin arana girirsə, o deməkdir ki, Allah yanında məqamı böyüdür o insanın və o məqamda Allahdan daha çox razı olmalıdır və bu üçüncü məqamdır və bu ən üstünüdür. Və Allah təbaraka və teala istəyirəm ki, yəni bizi bu dünyada və axirətdə rüsva eləməsin.